Azərbaycanlı milyarder, xeyriyyəçi, Parmali Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimov bugün İstanbul Məhkəməsinin qərarı ilə həbs edilərək göndərildiyi cəzaevindən vəkillər vasitəsilə mediaya açıqlama ünvanlayıb. Açıqlamada Məsimov bir neçə aydır barəsində tərtib edilən kompromatlarla üz-üzə qaldığını bildirib. Stat. Məni FETÖ silahlı terror təşkilatı ilə əlaqələrdə ittiham edirlər. Bunu düzüb qoşan şərəfsizlər 2017-ci ildə də eyni ittihamla məni vurmaq istədilər. 2017-ci ildə haqqımda başladılan istintaqda hər şeyi incələdilər və 2019-cu ildə FETÖ ilə heç bir əlaqəmin olmadığı sənədlərlə ortaya qoyularaq haqqımda başladılan istintaqa xitam verildi. Həyatım boyu Azərbaycan və Türk xalqı üçün çalışdım. Türk millətçiliyim hər şeydən öndə gəldi deyə Mübariz Məsimov qeyd edib. Palməli rəhbəri bildirib ki, bəzi neft şirkətlərinə qarşı başlatdığı və Londonda davam edən hüquqi proseslər var. O məhkəmə proseslərində qazandığımı anladıqları üçün bu oyunları quraraq məni çəkindirməyə, qorxutmağa və məhkəmə çəkişmələrindən imtina etməyimə çalışdılar. İş adamı olmağımı bir yana qoyun. Bir ailənin evinə səhər tezdən basqın edib, 18 yaşlı qızımın yatdığı otağa belə girməyi özlərinə rəva gördülər. Mənim Allahdan başqa kimsədən qorxum yoxdur, bunu hər kəs bilsin. Mənə edilən, haqqımda düşmənçiliklə aparılan bu istintaq bütövlükdə əvvəlcədən qurulmuş oyundan ibarətdir. Bunu mənə edənlərin kim olduqlarını bilirəm və hamısının necə pis işlər içində olduqları sənədlərlə bir-bir ortaya qoyulacaqdır. Buna kimsənin şübhəsi olmasın. Mənə qarşı edilən hüququdan kənar addımlara etiraz olaraq hazırda aclıq elan etmişəm. Yemək yemirəm və su içmirəm. Dərmanlarımı belə atmıram. Az öncə əməliyyat olunmama və hələ müalicəmin davam etməsinə, doktorlarımın bu mövzuda məruzələrinə rəğmən məni göz altına alıb 2 gün saxladılar və indi heç bir dəlil sübut olmadan həbs qərarı çıxarıb cəza çəkmə müəssisəsinə göndərirlər. Belə çirkin bir ləkə ilə yaşamaqdansa şərəfli bir ölümü seçib, özümü Allaha təslim edirəm. Haqq və ədalət gec-tez yerini tapacaqdır. Allah hamımızın yar və yardımcısı olsun. Statın sonu.